Səvitlöldəki müəssisə tərəfindən təhlükəsizlik, ekoloji və sanitar qaydalarda pozuntulara yol verilib. Bu barədə Qədəbəy rayonunun Səvitlöldü kəndində monitorinqlərin aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi məqsədi ilə yaradılmış komissiya məlumat yayıb. Nəticələr göstərib ki, ərazidə fəaliyyət göstərən müəssisə tərəfindən təhlükəsizlik, ekoloji və sanitar qaydalardan pozuntulara yol verilib. İstismar və tikinti prosesində müvafiq icra orqanlarının razılığı alınmayıb deyə bildirilib. Qeyd olunub ki, bu səbəbdən hazırlanmış təkliflər paketində müəssisənin fəaliyyətinin müvəqqəti dayandırılması haqqında qərar verilib.